Ölkənin Vətəndaş Cəmiyyəti institutlarının qadın təmsilçiləri cümə günü qadın hüquqlarını müdafiə edən cəmiyyətdə həbsdə olan gənc müsavatçı Nigar Yaqubunun müdafiəsi ilə bağlı dəyimi masa keçirib. Nigar Yaqubunun hüquqlarını müdafiə komitəsinin sədri Mehriban Vəzir bu il avqustun 25-də baş verən yol nəqliyyat qəzası və Nigarın məhkəmələri barədə məlumat verib. Qadın ictimai fəallar istintak etdiyi müddətdə Nigar Yaqublu barəsində seçilən həbs qərarını ayrı seçkilik kimi dəyərləndiriblər. Qadın təmsilçilər Nigar Yaqublunun həbsdən azad olunması üçün birinci xanım Mehriban Əliyevaya müraciət göndərməyi təklif ediblər. Bundan əlavə gənc fəalın müdafiəsi üçün qadın deputatlara, ölkənin vətəndaş cəmiyyəti institutlarının bütün qadın təmsilçilərinə müraciət edilməsi qərarı alınıb. İştirakçılar imza toplama kampaniyasına başlamağı təklif ediblər. Kampaniyanın səmərəli olması üçün işçi qrupun yaradılması qərarı alınıb.